xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Bugün Freedom House Beynəlxalq Hüquq Müdafiə Təşkilatı vəkil Xalid Bağırovla bağlı çağırış etdi. Çağırışda Ali Məhkəmənin plenumunun Real Partiyasının sədri İlqar Məmmədov və Real üzv olan hüquq müdafiəçisi Rəsul Cəfərovla bağlı qərarı dəstəklənib. Təşkilat İlqar Məmmədovun vəkili Xalid Bağırovun məhkəmə prosesinin ədalətliliyini şübhə altına aldıqdan sonra fəaliyyətinə xitam verildiyini qeyd edib. Bu qərardan sonra Xalid Bağırovun da vəkil kimi fəaliyyəti bərpa edilməlidir, deyə təşkilat bildirib. 2014-cü ildə Azərbaycanda həbs olunan hüquq müdafiəçiləri və ictimai fəalların vəkilliyini edən Xalid Bağırov vəkillik fəaliyyətindən uzaqlaşdırılıb. Vəkillər kollegiyası isə bu uzaqlaşmağa səbəb kimi Xalid Bağırovun Şəki Apellyasiya Məhkəməsindəki çıxışının dövlətçiliyə qarşı və vəkilliyi nüfuzdan salan çıxış olması kimi göstərilib. Xalid Bağırov söz növbəsində Azərbaycanda ədalətli məhkəm olmadığını və olsaydı əgər belə bir qərarın verilməyəcəyini söylədiyini qeyd edib. Xalid Bağırov həmin vaxt mediada verdiyi açıqlamalarda vəkillikdən uzaqlaşdırılmasının sırf fəaliyyəti ilə bağlı olduğunu bildirmişdi. Xatırladaq ki, Xalid Bağırov həbsdə olan Real Hərəkatının sədri İlqar Məmmədov, hüquq müdafiəçisi Leyla Yunus, bloger Əbdül Əbilov və Nida Vətəndaş Hərəkatı üzvlərinin hüquqlarını müdafiə edirdi. Deputat Aydın Mirzazadə həbs olunan icra başçılarının məhkəmə məsuliyyətinə cəlb edildikdən sonra Yeni Azərbaycan Partiyasından çıxarılacaqlarını bildirdi. Barələrində həbs qət imkan tədbiri seçilmiş icra başçıları vəzifədən azad edildikləri kimi Yeni Azərbaycan Partiyasının sıralarından da çıxarılıb. Bu fikirləri Yeni Azərbaycan Partiyası İcra Katibliyinin Siyasi Təhlil və Proqnozlaşdırma Şöbəsinin müdiri Millət Vəkili Aydın Mirzazadə verdiyi açıqlaması zamanı bildirib. Aydın Mirzazadə bir mənalı olaraq cinayət məsuliyyətinə cəlb edilən şəxslərin Yeni Azərbaycan Partiyasının sıralarından azad olunduğunu və partiyanın dərhal onlarla yoluna ayrıldığını qeyd edib. Sonra isə Aydın Mirzazadə işdən çıxarılan icra başçılarının yap sıralarından uzaqlaşdırılmadığını, sadəcə cinayət məsuliyyətinə cəlb edilən şəxslərin yap sıralarından çıxarıldığını vurguladı. Xatırladaq ki, bugünə qədər həbs edilən icra başçılarının hamısı Yeni Azərbaycan Partiyasının üzvləri idi. Onu da əlavə edək ki, bir neçə gün bundan öncə həbs olunan İmişlinin icra başçısı William Hacıyev də Prezidentin sərəncamı ilə vəzifədən azad edilib. Son günlərdə icra başçıları və sərvətləri ölkə gündəminin əsas müzakirə mövzusudur. Bu dəfə isə Qaradağ rayon icra hakimiyyətinin başçısı Süleyman Mikaylovun milyonluq biznesi üzə çıxdı. Jurnalist Cavanşir Həsənli bununla bağlı araşdırma aparıb. Belə ki, jurnalist icra başçısına qeyri-rəsmi aid olan Qaradağ Çınqıl Karxanasının rəsmi olaraq rayon sakini Salih qəsəbəsi Emin Quliyev prospektində qeydiyyatda olan Pərvin Məhiyyətdin Ağa Soltanoğlunun adına rəsmiləşdirildiyini bildirib. Karxana Qaradağ Çınqıl Məhdud Məsuliyyətli Cəmiyyəti adı ilə 2016-cı ildə qeydiyyatdan keçib. Məsələnin daha maraqlı tərəfi isə Qaradağ Çınqıl Məhdud Məsuliyyətli Cəmiyyətinin rəsmi sahibi Pərvin Məhiyyətdin Ağa Soltanoğlunun adına 2018-ci ilin noyabrın 1-dən 2020-ci ilin noyabrın 1-nə dək ünvanlı sosial yardım təyin olunmasıdır. Sonda isə Cavanşir Həsənli Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən və Qaradağ rayon icra hakimiyyətindən təksib gözlədiyini bildirib. Bugün Milli Məclisdə gözlənilməz dəyişiklik baş verdi. Belə ki, spiker Sahibə Qafarovanın sərəncamı ilə teleparıcı Ceyhun Əli parlamentin mətbuat xidmətinin rəhbəri vəzifəsinə gətirildi. Mayın 5-də ASTV-nin əməkdaşı olan Elnar Məmmədlinin Milli Məclisin mətbuat katibi təyin olunduğu barədə xəbər yayılmışdı. Milli Məclis öz növbəsində bununla bağlı xəbərləri nə təsdiq, nə də inkar etmişdi. Elnar Məmmədlinin bugün təqdimatı gözlənildiyi halda teleparıcı Ceyhun Əli parlamentin mətbuat xidmətinin rəhbəri vəzifəsinə gətirildi. Xatırladaq ki, bu zamana qədər Milli Məclisin mətbuat xidmətinin rəhbəri vəzifəsində Akif Təfəkkiloğlu çalışıb. Qazaxıstan sərhədçilərinin öldürdüyü Azərbaycan vətəndaşının nəşi bugün ailəsinə təhvil verildi. Bugün Qazaxıstan sahil mühafizəçilərinin açdığı atəş nəticəsində öldürülən Azərbaycan vətəndaşının meydi Azərbaycan tərəfinə qaytarılıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Məlumatda mayın 6-sında Xəzər dənizinin mərkəzi istiqamətində Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin sərhəd gözətçi gəmisi tərəfindən 30 aprel 2020-ci il tarixdə Qazaxıstan Respublikasının Sərhəd Xidmətinin sahil mühafizəsinin əməkdaşları tərəfindən Xəzər dənizində 4 nəfər Azərbaycan Respublikası vətəndaşının saxlanılması zamanı
silahın tətbiqi nəticəsində həyatını itirmiş Neftçala rayon sakini, 1969-cu il təvəllüdlü İbrahimov Qəhrəman Kamiloğlunun cənazəsinin qəbul edildiyi bildirilib. Meyit həmin gün ailəsinə təhvil verilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.